Lənkəranda yol qəzası baş verib. Kanal 10 TV APA-ya istinadən xəbər verir ki, hadisə rayonun Heydər Əliyev prospektində baş verib. Belə ki, Mercedes markalı avtomobillə VAZ-2107 markalı avtomobilin toqquşması nəticəsində 4 nəfər Əli Elçinoğlu İsmailov, Raul Vasivoğlu Axundov, Asif İsaoğlu Sadiqov, Kənan Cəmiloğlu Rəhimov xəsarət alıblar. Onlar Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır.